yəqin ki, futbolun zəifləməsi. Valla bilmiyorum. Tanımırsınız yəni? Tanıyırım, niyə? Qarabağın baş məkçisi. Tanımırsınız. Sizcə, başqa komandadan təklif ala bilər? Necə? Başqa komandadan təklif ala bilər? Başqa komandadan? Mən 50-50 yaxın. Qurban-qurbanın milli komandadan ayrılıb, onu daha çox izləyirdim. Buna əsas səbəb, millidə onun bir qədər uğursuzluğu Millətlər Liqasında Kosovaya ağır məğlubiyyət məncə o səbəbdir. Həm də bir qədər, yəni Qurban məncə əsas millinin komandası deyil, o Qarabağ komandasında, Qarabağ klubunda baş məşqçi olsa məncə daha yaxşı olar. Milli elə də yəni o məsuliyyəti üzərinə götürmək bir qədər ağır işdir. Millidə baş məşqçi olmaq bir qədər məsuliyyətdir, həm də ağır işdir. Məhz mənə görə Qurban Qurbanov Qarabağ klubunda qalsa və baş məşqçilik etsə lap yaxşı olar. Bir səbəb o, izləyim, məncə Qarabağın irəli getməməlisin. Azərbaycanda çünki futbol ilə inkişaf eləməyib, məncə onu irəlidir. Ola bilər ki, başqa komandadan təklif alalım? Yox, yox, ola bilməz. Məncə irənsə səbəb olmaz. Həm də özümüz də görürük də, Azərbaycan futbolu ilə inkişaf eləməyib. Qurban Qurbanov milli komandadan ayrılıb, sizcə buna səbəbdir? Futbol sevirsiniz. Məncə Qarabağa görə uğursuz şey, Qarabağın uğursuzlarına görə. Ola bilər ki, başqa komandadan təklif alalım? Qurban Qurbanov, məncə yox. Bilə bilmərəm. Azərbaycan komandasının performansı olur. Heç bir fikir yoxdur.